Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Alikin oğlu küçük oğlundan danışacağım bugünlər sizə, Fuad Muradovdan. Bu küçük AXÇP-nin üzvlərini işarəliyir Facebook səhifəsində və deyir ki, Qarabağa azadlıq tələb eləmək istəyənlər gəliblər, təxribat ediblər. Yalansa sənin sifətinə tüpürüm. Olmayan şərəfinə tüpürüm, ləyaqətinə tüpürüm. Ay Fuad Muradov, atanın sifətinə tüpürüm. Ay erməni uğraşı. Sənin atan deyildimi ki, Azərbaycan şəhidlərini öz vətəndaşlarımıza, ailəsinə pulla satan? Sənin atan deyildimi ki, Azərbaycanın benzinini ermənilərə satan? Ay uğraş. Ay itim belindən əmələ gələn. Ay zat qırıq. Sən kimsən ki, bugünləri haqq üstündə mübarizə aparan insanlara ləkə yaxırsan? Sən şərəfsiz deyildinmi ki, şəhid ailələrini təqdir eləyən? Elə bilirsən ki, bunlar unudulacaq, xeyr, bunlar tarixdə qalacaq. Və sən o tarix heç də gec olmadan öz cavabını alacaqsan. Sən elə bir cavab alacaqsan ki, bu xalq tərəfindən hələ dünyada onun misli görünməyib. Sən öz vətənini, öz xalqını 5 manata, 10 manata satan əclaflardansan, yapın küçüklərindənsən, qulağı aç, yaxşı dinlə çaşsan, sən ölsəlim ələdəcəyəm. Sən Azərbaycan xalqının qarşısında diz çökəcəksən İlham Əliyevlə birlikdə. Bunu qulağında sırqa elə. Sənin atan kim olub, hamı yaxşı bilir. Sən də o itin belindən əmələ gələn əclaf və şərəfsizsən.